Xırdalandakı bazarda yanğın söndürülüb. Bununla bağlı Fövqəladalar Nazirliyi məlumat yayıb. Bildirilib ki, məlumat daxil olandan dərhal sonra Fövqəladalar Nazirliyinin Dövlət Yanğına Mühafizə Xidmətinin yanğına mühafizə bölmələri yanğın söndürmə işlərinə cəlb olunub. Yanğın söndürənlərin çevik müdaxiləsi nəticəsində yanğın qısa müddət ərzində məhdudlaşdırılaraq söndürülüb. İlkin məlumata əsasən yanğın nəticəsində bazar ərazisində 5 kvadrat metr sayında piştaxta və plastmas süsçəni yanıb.